Şahnaz muğamı kiçik hissəli muğamdır. Yəni Şur nəslinə mənsub olan bir muğamdır. Şur əsas muğamdır. Və onun qohum muğamları sayılır Şahnaz. Üç şöbədən ibarətdir. Şahnaz, Dilkəş və Şəddi Şahnaz şöbələrinə. Biraz yəni lab eynidir, amma not deyək ki, fərqi var ki, deyək ki, Şur birinci oktavanın sol pərdəsində ifa olunur, Şahnaz isə do si pərdəsində. Ona görə də bu daha çox xanəndədən zil və şaqraq səs və zəngülə tələb eləyir. Şahnaz da deyirlər, Kürt Şahnaz da deyirlər. Şahnaz muğamı deməli ki, zil səs tələb eləyir. O da Şura bənzəyir. Məsələn, biz çox vaxt görürsən, bir Şahnaz səsindir. Bu Şahnaza daha yaxın olduğu üçün buna Şahnaz deyir. Amma əslində Şurladıdır. Orada Dilkəş də oxuyurlar. Əvvəllər Dilkəş oxulmayıb. Əvvəllər Şahnaz məsələn ayrıca muğam kimi də olmayıb. Sonradan ki Dilkəş əlavə ediblər ora, Kürdə əlavə ediblər, adında qalıb Kürd Şahnaz. Yəni burada Şahnaz oxuyanda yəni Dilkəş də oxumaq lazımdır, Kürdü də oxumaq lazımdır. Ona görə adı qalıb Kürd Şahnaz. Kiçik həcmli muğam olsa da burada Üzeyir bəy Məcnuna ki, dəli divana deyirlər, onu daşqalaq edib qovurlar. Məcnun Allaha müraciət edir. Deyirlər, mənə Məcnun divana olsun, mənədir günüm müsəlləm, ya Rəb, ya Rəb, bəlayı eşq ilə qıl aşina məni deyən Məcnunun musiqili mətnini məhz Üzeyir bəy Şahnaz muğamında verir. Niyə? Şahnaz muğamında məxsusi bir mübarizlik var, bir etiraz notaları var. Thank you.
بهشت çiçəklərinin بهشت çiçəklərinin həsrətin çəkən deyiləy bizim də cənnətə bənzər diyarımız ağırdır abalam ay canay Kimsədən gözəlim Bu sevgi aləmidir Qorxma kimsədən gözəlim Sevib sevilməyə öz ixtiyarımız vardır Bu sevgi aləmidir Qorxma kimsədən gözəliyəm Yar, yar, yar Aman, aman, ay balay Qorxma kimsədən gözəliyəm Sevib sevilməyə öz ixtiyarımız vardır Təbiət indi bizim qarşımızda acizim Təbiət indi bizim qarşımızda acizim Gözəlliyə aşiq yeri öz ixtiyarımız vardır yar, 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 yar,
Thank you.
aşan.